Salam əziz kanal izləyicilərimiz, bugün yeni bir mənzilimiz çıxıb satışa. Mənzilimiz yerləşir Xırdalan şəhərinin mərkəzində, icra hakimiyyətinə çox yaxın ərazidə. Hal-hazırda mənzilin qonaq otağındayam. Mənzilimiz 3 otağa düzəlmə mənzildir. Ümumi sahəsi 64 kvadrat metrdir. Hündür mərtəbəli binanın 6-cı mərtəbəsində yerləşir mənzilimiz. Belə bir qonaq otağımız var, gördüyünüz kimi. Qonaq otağından eyvana çıxışdır. Geniş eyvanı var. Bina tam yaşayışlı binadır. Bir daha qeyd edeyim ki, mənzilimiz 3 otağa düzəlmə mənzildir. Bura mənzilimizin yataq otağıdır. Yataq otağından ikinci yataq otağına girişdir. Belə bir deski yataq otağı yerləşdirilib bura. Bir daha qeyd edim ki, mənzilimizin ümumi sahəsi 64 kvadrat metrdir. 3 otağa düzəlmə mənzildir. Burada yəni mənzilə daxil olan kimi mətbəx yerləşdirilib. Bina tam yaşayışlı binadır, kommunallar mövcuddur və işlək vəziyyətdədir. Bura mənzilimizin sanitar qovşağıdır. Bir daha qeyd edeyim ki, mənzilimiz 64 kvadrat metrdir. 3 otağa düzəlmə mənzildir. Mənzilin mərtəbəsi 6-cı mərtəbədir. Və satış qiyməti 89 min manatdan satışa çıxıb. Videoya baxıb kanala abunə olmağı, bəyənməyi unutmayın. Əgər sizin də satılası evləriniz, daşınmaz əmlakınız varsa bizə müraciət edə bilərsiniz. Satışda sizə köməkçi ola bilərik. Diqqətinizə görə öncədən təşəkkür edirəm. Sağ olun.